12-14 mart tarixlərində Bakıda keçiriləcək 13-cü Qlobal Bakı Forumuna həsr olunan mətbuat konfransı keçirilib. Forumun keçid dövründə olan dünyada fikir ayrılıqlarının aradan qaldırılması mövzusunda həsr olunduğu diqqətə çatdırılıb. Bildirilib ki, Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin təşkilatçılığı ilə keçirilən 13-cü Qlobal Bakı Forumunda dünyanın ölkələrindən 350-dən çox alim, siyasətçi, parlament üzvü, dövlət və hökumət başçıları iştirak edəcək. Tədbirdə beynəlxalq əməkdaşlıq, qlobal təhlükəsizlik, çoxtərəflilik, dayanıqlı inkişaf və geosiyasi çağırışlar kimi aktual məsələlərin müzakirəsi nəzərdə tutulur. Dünyada təxminən 100-ə yaxın aktiv silahlı münaqişə mövcuddur. Dünya müharibə vəziyyətindədir və Qlobal Bakı Forumu artıq yalnız qlobal geosiyasətin düzgün və məlumatlı təhlili üçün deyil, həm də yeni ideyalar və alternativ həll yolları üçün mühüm platformaya çevrilib. Bu isə forumun əhəmiyyətini açıq şəkildə göstərir. Azərbaycanı təbrik etmək lazımdır ki, qonşusu Ermənistanla uzun müddət davam edən dondurulmuş münaqişəni həll edə bildiyi bir vaxtda sivilizasiya təhlükəsizliyi üçün platforma təşkil edir. Bu baxımdan region keçmiş münaqişələri, nifrəti, köhnə anlaşılmazlıqları, fərqli baxış və maraqları geridə qoya bildiyi üçün uğurlu bir nümunəyə çevrilib. Bu isə bölgəyə ümidi və etimadı artırır. Old conflicts, old hatreds